Allah səbərkət versin. Bu günümüzdə olan belə aktual mövzulardandır. Bu və valideyn-övlad münasibətləridir. Bəzən görürsən ki, yəni əslində valideynlərə istəyərdim ki, biz belə nəsihət eləyəsiniz qısa da. Bəzi valideynlər olur ki, hədd-buluğa çatmış uşaqları yəni sübh namazını qaldırmırlar və yaxud da hicab hələ tezdir. Səhlənkarlıq edirlər. Səhlənkarlıq edirlər beləncə. Yəni bu valideynlərə belə biraz nəsihət eləyərdim. Ümumiyyətlə namaz məsələsinə gəlincə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, övladlarınıza 7 yaşında namazı əmr edin. Yəni artıq 7 yaşında əmr etmək lazımdır. Və ümumiyyətlə övladın əgər istəyirsənsə övladın yəni xoşbəxt olsun, ilk növbədə onun dini ilə maraqlanmalısan. Dini, yəni din də nədir? Namaz, ibadət. Düz deyirsən, yəni təəssüf ki, dövrümüzdə bir çox valideynlər baxırsan uşağın dünya işləri üçün çox çalışırlar. İstəyir ki, uşağı yaxşı təhsil alsın. Buna görə uşağı məsələn baxırsan ən yaxşı müəllimlərin yanına qoyur dünyəvi elmdə. Yaxşı universitetdə istəyir təhsil alsın. Həmçinin dünyavi məsələlərdə çox çalışır. Lakin axirət məsələlərinə önəm vermirlər. Baxırsan, uşaq namaz qılmır, uşaq müəyyən günah işlərlə hətta məşğuldur, valideyn bunu görür, göz yumur, məsələn. Bu kimi şeylər, yəni bunlar nəyə gətirib çıxardır? Sabahları o uşağın artıq elə bir belə deyək, yaşa gəlib çatır ki, artıq onu valideyn idarə edə bilmir. Və artıq bu vaxtda da buyura da bilmir ona. Və məhz bunun qarşısını almaq üçün uşağı uşaqlıqdan elə, yəni onu ibadətə alışdırmaq lazımdır. Onu demək tərbiyələndirmək lazımdır. İslam əxlaqı ilə. Ona görə də uşaqlar belə bu səbəbdən uşaqlar baxırsan gedir müəllim yanına deməli müəllimlərdən biri ateist olur məsələn və yaxud deist olur və uşaq evdə axı İslam barədə məlumatı yoxdur uşağın. Yəni olsa həmin o valideyn, müəllim uşağa ateizm barədə və yaxud deizm barədə bir şübhə atsa, uşağın artıq evdən elmi olduğu üçün uşaq onu qəbul etmir. Və əksinə müəllimlə yeri gələndə mübahisə də edir bu məsələ və yaxud ən azından qəbul etmir. Lakin evdə uşağın dini təhsili, yəni İslam barədə, çünki İslam dini çox gözəl dindir. Bizim dinimiz ən gözəl əxlaqi xüsusiyyətləri buyurur. Uşaq bundan məlumatsız olanda gedir hansısa bir dinsiz və yaxud ateist ona bir şübhə atanda dərhal onu qəbul edir. Əksinə gəlir evdə başlayır valideynlə mübahisə eləməyə. Ona görə övladlarımıza dini öyrətməliyik. İbadətlərə onlara alışdırmalıyıq. Namaz, oruc. Həmçinin qız uşaqları, əgər qız uşaqları indi əlhəmdülillah bizim məktəblərdə də problem yoxdur. Bir ara vardı, indi problem yoxdur. Yəni hicabla buraxırlar məktəbə. Uşaq qız həddi buluğa çatdısa, artıq o hicab bağlasın. Və ona başa salmaq lazım, bu Allahın əmridir, gözəl şəkildə. Yoxsa sənin uşağın istəyir kim olursa olsun. Yəni sən onu ən yaxşı universitetə qoyursan, ən yaxşı istəyirsən vəzifə getsin, ən şirkət müdürü olsun, var milyonları olsun. Əgər sənin övladının dini yerində deyilsə, yəni o dini yaşamırsa, artıq o uşağı sən itirdin. Yəni o uşaq özü üçün yaşayacaq qiyamət səndən sonra. Yəni sən vəfat edəndən sonra o sənin üçün nə dua edəcək, nə səni yada salacaq. Çünki İslam dini bizə buyurur ki, valideyni dua edin, valideynə demək öləndən sonra ona demək müəyyən salih əməllər edin. Məsələn, amma əgər sən uşağı dini təhsil verməsən, uşağı dünyası üçün çalışsan, uşaq da sabahları öz dünyası üçün çalışacaq və sən unudulacaqsan və sənin o uşaqdan heç bir xeyrin olmayacaq qiyamət günü, öləndən sonra. Amma əgər sən uşağı düzgün tərbiyələndirsən, İslam əxlaqı ilə və s. həm uşağın özü üçün xeyirlidir, uşaq bu dünyada da öz dinini yaşamaqla Allah Taala onu ucaldacaq və həmçinin sən vəfat edəndən sonra da o uşağın sənə xeyri gələcək.